Salam değerli izleyicilerim, mən Rəngsaz Eşansuda yenə sizinləyəm. Bu günləri mən W200-un markalı avtomobilinin çəkilişini elə sizə göstərmək istəyirəm. Maşın belə bir şəkildədir maşın. Gördüyünüz kimi yaman yündədir demək olar ki, maşında üzdən kraskalanacaq maşın. Çünki qapıların arası yaxşı olduğuna görə, korroziya az olduğuna görə sadəcə olaraq, yəni qapının içindeki olan rezinlerin altında xırda paslar ki var, onları təmizləyib rəngləyəcək və sonra maşını üzdən kraskalayacaq. Gəlin bir yerdə maşına ətraflı baxış eləyək, dəyərli izləyicilər. Gördüyünüz bu maşın bu hissələrdə böyük bir batıq var idi, düzəldi. Burada demirci burada iş görüb, kırılan qırağlarını döyüb, bilmirəm nəyə görə döyüb, nə məqsədlə döyüb, mənə maraqlıdır, çox maraqlıdır. Kapotda yüngül batıqlar zatları var, belə yüngül batıqlar var kapotda. Damda isə korroziyadır bu hissədə. Gördüyünüz kimi bu hissədə korroziya var. Həmçinin də bu hissələrdə, yəni bu lükun qırağındadır. Maşını ruçkanın altındadır. Batıqlar, zatlar var. Belə bir şəkildədir. Bu hissələrdə də var. Gördüyünüz kimi. Və burada bura çələcək. Qapını bilmirəm nə işləyiblər, nə iniblər. Qapıda qabaq qapının şoklövqanı çəkib üstündən də qurunt vurublar. Heç kim sürtməyib, eləməyib, yiyəsi də yəqin ki, üstünə düşməyib, yoxsa nədirsə bilmirəm. Xoşun maşının kodu 197-dir. Bilmirəm, burada görünür yoxsa yox. İnşallah buna əməlli başlı kraskalayacaq. Üzdən kraskalanacaq maşın. Maşın belə bir şəkildədir, belə bir bitdədir. Şkurkalanacaq, şpakulovka çəkiləcək və s. Sonra da kraskalanacaq. Bir də dəyərli izləyicilərim, burada sizə bir şey göstərmək istəyirəm. Spoilerim bu sol tərəf qabaqdır və sağ tərəf qabaq belə bir şəkildədir. Bunlar qırılıb, bunlar paykaya getmir. Buna xüsusi bir kley var. Onunla kleyləmək lazımdır. Qalan aksesuarlardakı hamısı buradadır. Burada da bəzi şeylər ki var. Bunlar hamısı paykalanacaq. Adətən bunları paykalayırlar, yəni belə çatlardı, bir iki yerdə çatları var. Bu neyse, yəni düzələn şeylər var hamısı. İnşallah maşını tam olaraq şpakulovka işi görüləndən sonra onu yenə sizə çəkib göstərəcəm. Harada şpakulovka, harada epoksid, harada nələr, nə işlər görülüb, ətraflı olaraq yenə sizə bunu çəkib göstərəcəm. Dəyərli izləyicilərim, hal-hazırda maşını gördüyünüz kimi bütün, yəni nə batıqları, zatları var idisə, yüngül, bəzi yerlərdə qırışlar, zatlar, yəni bunları mən düzəltmişəm. İndi hal-hazırda maşını qurunta hazırlamışam. Bunları hava ilə təmizləyəndən sonra rəndələmişəm. Burada da gördüyünüz kimi belə qüsurlar var idi. Bu hissələrdə də var idi qüsurlar. Hər yerdə qüsurlar var idi demək olar ki. Baxmayaraq
ki biz şpaklev qaza çəkmişik eləmişik ama burunt vuracağım. Burunttan sonra sürtəndən sonra yenə baxacağım. Eğer isə ehtiyac olacaqsa yenə işləyəcəm. Yox, ehtiyac olmasa başlayacağım. Kraskaya hazırlamağa maşını. Bamperi də hazırlamışıq. Sürtmüşük hazırdır. Bu hissələrdə yəni dərin cızıqlar zatlar var idi. Bunları yəni mən aparatla yonmuşam. Ehtiyacı yoxdur rayşbaklövka vurmağa. Sadəcə olaraq qurunt vuracağım. Qutarıb gedəcək. Damda da həmçinin belə bir şəkildədir. Hissələrin, korroziyaların zatlarını hamısını təmizləmişəm. Həm də o tərəfdə. Yüngül belə batıqlar ki var idi. Bunları mən qaydasına qoymuşam. İnşallah dəyərli izləyicilərim. Qrund kraska vurmamışdan qabaq, yəni bazanı vurmamışdan qabaq bunları çəkib sizə ətraflı göstərəcəm. Badnoşkalar da hazırdır. Hər iki tərəfi taxmışam. Prosta elə belə yüngül varı aldırmışam ki, yəni qrund səpən vaxtı eyni ilə həm iki qaydada, həm iki yerlərə yenə qrund səpə bilim badnoşkada. Bu qədər. Dəyərli izləyicilərim, maşının kraska işini tamamlamışam. Yəni bazanı vurmuşam. Gözləyirəm qurusun. Mən biraz yəni quruntda bunu çəkməli idim. Quruntu sürtəndən sonra yadıma düşüb ki, yəni mən burada çəkiliş eləməmişəm, yadımdan çıxıb. Bunun nə qədər də olmasa bunu sizə çəkib göstərmək istəyirəm. Bazanı vurmuşam. Hal-hazırda quruma gedir. Bazadan sonra başlayacağım lakı vurmağa, lakı istifadə eləməyə. Bütün aksesuarlar da hamısı buradadır və bamperlər də hamısı qaydasındadır. İnşallah lak vuracağım. Lakdan sonra ətraflı olaraq sizə bunu göstərəcəm, dəyərli izləyicilərim. Dəyərli izləyicilərim, tam olaraq maşın kraskalandı, laklandı. Maşının bütün aksesuarlarını hamısını laklamışam və bamperlər də həmçinin laklanıb. Çox gözəl çıxıb, həqiqətən. Qətiyyən qırış-mırış qalmayıb heç nə. İdeal vəziyyətdə çıxıb dəyərli izləyicilərim. Gördüyünüz kimi heç bir qırış zat qalmayıb. Bu hissələrdə problemlər var idi, bu hissələrdə var idi. Yəni onların hamısını aradan qaldırmışam. Heç bir detalda qüsur qalmayıb qətiyyən gördüyünüz kimi. Maşın üzdən kraskalanıb. Lakdakı əla çıxıb. Bir dənə axıntı buradadır. Dəyərli izləyicilərim, gördüyünüz kimi. Belə bir şəkildədir. Maşının bütün detalları hamısı düzəldi. Burada əyri-üyrülər zatlar hamısı qapı olucuna düzəlib. Hamısı yeri-yerində gördüyünüz kimi heç bir. Yəni bu hissədən göstərirəm ki, dəqiqliklə baxasız görəsiniz qətiyyən. Əyriliyə zatdığı yəni yoxdur. Belə bir şəkildədir, dəyərli izləyicilərim. Bütün aksesuarlar hamısı kraskalanıb.
Rəngin kodu 197-dir. Aksesuarlar hamısı gördüyünüz kimi. İdeal bir vəziyyətdədir. Xırda tozda, ərzatlar, yəni bu bütün malyarlarda yəni olur bu. Bu malyarın zəif yeridir bu tozlar. Nə qədər də baxmayaraq yenə də malyarlarımız, yəni mən içi mən qarışıq, yəni öhdəsindən gəlirik. Bacardığımız qədər çalışırıq ki, maşını səliqəli şəkildə müştəriyə verək. Yəni belə gördüyünüz kimi bu bilmirəm nə düşüb bura. Mən buna əl vurmuram. Bunu tam laq quruyandan sonra bunu götürmək olacaq rahat şəkildə. Çünki bu bilmirəm. Ağzı qanətdir nədir bu? Düşüb bura. Şun belə bir şeylərdir. Bir dənə oradadır. Belə yüngül, yəni zirzibillər, zatlar belə düşən şeylər ki var. Bunları hamısını şpurka padrovka. Bu hələ indi bu proses hələ indi olmayacaq. Mən bunu çəkib sizə göstərə bilməyəcəm. Çünki bu maşın bir aydan sonra, yəni gələcək padrovkaya. Bir aydan sonra bunu mən padrovka eləyəcəm. Göstərəcəm hamısını. Əsas bu qapıdaydı qüsurlarımız və qabağı qapıdaydı qüsurlarımız burada, bu hissələrdə bir də qırladaydı qüsurlar. Onu da gördüyünüz kimi qırla əla vəziyyətə gəlib. Yəsin deməklə belə çıxır ki, bundan maşın oldu, gəlib yəsi baxıb, xoşuna gəlib, dəyərləndirib, sağ olsun, təşəkkür edirəm. İnşallah maşını tam yığandan sonra ətraflı olaraq yenə də göstərəcəm. Dəyərli izləyicilərim, maşınımız tam olaraq hazırdır. Maşının bu saat yəsi gəlib maşını götürməyə. Mənim yanımda da hal-hazırda. Maşının hər bir aksesuarlarını yığmışam. Bütün nə qədər çatışmayan şeylərdir ki, var idi. Knopkalar, zatlar, bunlar hamısı yoluna qoyulub. Qaydasına qoyulub, bütün hər bir şeyi, yəni nə görünürsə üzdə hamısı kraskalanıb, düzəlib. Uşun bir sözlə maşını təzdən üzdən kraskalamışıq, restorasiya eləmişik. Hal-hazırda maşını mən padrovka eləməmişəm. Bunu haçansa padrovka eləyəndə bunu çəkib adelini sizə göstərəcəm qismət olsa. Bir də ki, maşını sizə göstərmək istəyirəm maşında. Kraskada da bunu sizə göstərmişəm. Yəni, qıraqlardan, yəni detallarda qırışlar, zatlar qalmayıb, hamısını yığmışam. Sadəcə olaraq onlar, yəni xırda zirzibillər, tozlar ki var, mən bunların həmişə deyirəm, deyəcəm də, yəni bütün yəni malyarlarda bu xəstəlikdir, yəni bu malyarlar üçün minusdur, həmçinin də mənim üçün minusdur, yəni tozların düşməyini nəzərdə tuturam, bir də yüngül axıntılar zadı, yəni nəzərdə tuturam. Kapotda elə də çox güclü yoxdur, amma nə qədər də olmasa bunu şpurka padrovka eləmək lazımdır ki, müəyyən vaxtdan sonra lak oturur, öz yerini tutur. Yəni, bəzi xırda, yəni şpurka izlərimi deyim və yaxud nəsə bir şeylərimi deyim, onlar müəyyən vaxtdan sonra üzə çıxır. Bunu elə şeylərə görə həmişə demişəm ki, narahat olmağa ehtiyac yoxdur, çünki bu maşın şpurkalanır, padrovkalanır. Şpurkada da ki, bütün nə qədər zirzibillər ki var, onlar hamısı gedir. Yəni, belənsinə zirzibilləri nəzərdə tuturam, dəyərli izləyicilərim. Ləkələr, zatlar, xırda şeylər var ki, onlar hamısı təmizlənib gedəcək. Əsas odur ki, yəni maşında heç bir qüsur, əyriliklər, zatlar yəni qalmayıb, hamısı əla vəziyyətdədir, gördüyünüz kimi. Yəni, buradan bunu sizə çəkib göstərmək istəyirəm ki, heç bir qırışı, valması qalmayıb, dəyərli izləyicilər. Həmçinin də aşağı hissəsində gördüyünüz kimi.
bir hissələrdə də. Kırladakı bu qırışlar ki var idi, buralar əzi-əzi idi, bunlar hamısı qaydasına qoyuldu, yoluna qoyuldu. Diskləri kraskalamamışıq, sadəcə olaraq yulub, silinib, təmizlənib. Çünki bu rezinləri zatları kesirdəndə, mən bu rezinləri çıxartmışdım. Rezinləri, lükun rezininiz adına kesirdəndə adətən, yəni mən bunları yağlayıb kesirdirəm ki, tam otursun yerinə, həm də ki, oralarda basmaz, əgərsə yaddan çıxan yer qalarsa, bunlar hamısı, yəni yağ dəyəndə nə qədər də olmasa, yəni pasın qarşısını alır, dəyərli izləyicilərim. Abrisovka da təzə qoyulub. Dəyərli izləyicilərim, bu qədər. Təşəkkür edirəm. Var olun, minnətdaram məni izlədiyinizə görə. Like qoymağı unutmayın, abunə olmağı unutmayın. Maşın göz qabağındadır. Yiyəsi də narazılıq eləmir. Sağ olsun. Xoşuna gəlib, bəyənib. Təşəkkür edirəm. Var olun.